Salam. Hörmətli Qənrirə Paşayevə sevənlər, bu sözüm sizədir. Çünki hamınız onu e, bir türksi kimi tanıyırsınız, türk təbliğatını elədiyi kimi tanıyırsınız, amma bunlar hamısı şırmaydı, yalan idi. Yəni mən durub cəniş söhbət aparmarsan, açıq yəni ki onun nələrə sahib olması, nələr və nələr eliyibdir və mən onu necə tanıyıram. Yəni mən onu ə 1997-98-99-cu illərdən tanıyıram, yəni şəxsən. Yəni üzbə üz söhbətim olub onunla. O da necə olubdı? Yəni birinci söhbətim onunla belə olub ki, AİNS-ə gedib onu dəvət eləmişəm Bakı Bələdçilər Ehtiyat İdarəsinə ki, yəni orada e, Ziya Məmmədovun yəni e, tulası Əliyar nizə bələdçisi, Bakı bələdçiləri ehtiyatlarısı da bələdçilərin 8 ayla, 9 ayla, illərlə pulunu vermirdi. Mən onlara qarşı mübarizə aparırdım, mücadilə edirdim. Bələdçilər mənə şikayətlər eləyirdi, mən də həll edirdim məsələni. E, i̇kinci e, dəfə də bu cür nə mən çağırdım, onu o cür nə. Və e, üçüncü kərəm də məni həbs edəndə Qanrarəpaşayevə gəldi, məndən intervyu götürdü. Yəni biləsiz ki, yəni bu ANS-də işləyirdi o vaxtlar e, 99-cu ildə mən artıq o vaxtı məsələn 97-ci, 98-ci illəri tam dəqiqliyi ilə bilirdim ki, Qənnərəpaşayeva Bakı e, prokuraturasında kimin, yəni aşinasıdır. Ondan da e, əlavə adına Respublika prokuraturasında kimi ilə o aşinasıdır, yəni ondan e, yaxındır. Yəni onları mən açıqlayıb deməyəzəm. Və Heydər Əliyev nəyə görə onu saxladı öz yanında? E, bundan necə istifadə edirdi? Nəyə görə istifa edildirdi və necə apardı? Bunu necə sındırmış, necə alçaq etmişdi. Bunların hamısını birnə, tək bunun haqqında deyil, bütün Milli Məclisin, yəni deputatlar haqqında, prezident aparatında işləyənlərin, yəni müxalifətçi olanların haqqında hamısında məlumat var bizdə. Yəni bizim e, kəşfiyyat xadamımız çox yaxşıdır. Nəhsə bu uzun söhbətdir. Mən buna getmək istəmirəm. Amma demək istəyirəm ki, yəni bilərsiz ki, Bakı Nəsimi rayon, yəni ki, Əskərov küçəsində 156 ev binada binanın yani bu sahibidir. Yani bunu biləsiz də mənzilin yani e, Batandardda masazır, Şamaxı, yəni ki Mehdiyabad, yani Dəbdəli, yani villaları onun var. Yani onu da biləsizsiz, yəni ki bunun nələri var. Kristad, kristal, kristal Abşeron e, yaşayış kompleksində mənzilləri var onun. Sumqayıtda e, Qurt e, dərəsi, yani bağlarında böyük bir bağı var mənimin. Yəni onu da biləsiz. Çox şeyi var mənimin. Yəni mən onları bir-bir sadalayıram sizə. Yəni siz e, biləsiz. Yəni ki, e, Xudat e, məşəsində böyük bir ferması var mənimin. Yəni biləsiz də e, Siyəzəndə e, quşçuluq tə, e, yəni ki, e, fabriki Quba'da xüsusi sort fındıq, qoz ağacı e, sahələri alma bağları Yanşih şey, Qusar rayonunda e, hektarlarla e, yəni ki fındıq bağları Xaçmaz rayonu yəni e, Məqsuda e, necə deyirlər Məqsudəkin ərazisində fındıq bağları Tovuz rayonunda e, dəb bədənləni yani yəni ki otel və e, iri ferması Yəni Maşdağa qəsəbəsində safxoz adlanan yerdə hektarlarla, yəni bunun eee parnikləri var. Yəni bilərsiz, bunun o qədər şeyləri var ki, yəni sadə alağızsa qutarmaz. İndi dünyası dəyişibdi, neyinibdi. Yəni onu heç o ayrımırsa, amma bunu sevənlər bunu türksü kimi qəralama verir. Yəni ki Bakının zirə, yəni ki bilərsiz ki Bakının e, necə deyirlər eee Gəla kəndində yəni ki istixanəsi var onun. Səlyan rayon Xalət kəndinə böyük ərazidə uzun bağları, sarımsaq sahələri, Şabran, Xatxmaz, Tovuzda hektarlarla bağları var onun, yəni. Bakının Mehdiyabad qəsəbəsində iri bir ferması, Sumqayıt texnologiya parkı ilə Üzbəy öz üz, zavodu var mənun. Xuda e, istiqamətində hektarlarla qilas e, bağları, Bakıda Əcəmi metrosonun e, çıxışında, e, yəni ki, bunun e, böyük yəni ki, şeyləri var, obyektləri var. Sumqayıt Turan restoranları şəbəkəsində kristal etdiyi deyilir. E, yəni ki, bunun çox şeyləri var. Türkiyə yəni ki, ə arasında Gürcüstanda, Montenada, eh Martada biznesi, mənzil və ə, necə digərlər bunun böyük şirkətləri var. Yəni ki, bunun barəsində, yəni onun bunu, Səlyanda bunun məsəl üçün o, o şeyi var, eh balıq, yəni Kürusizadə obyekti var və Səlyanda bir çox insanla torpaqlarını hektarlarla, yəni şəhəriylə tutuşursa, onları alıb əlində Yarımının haqqında çox sözlər demək olaraq. Və Gorbağur Heydər Əliyev mından bir necə deyirlər, o ıı, Afrikada istifadə olunan mındadır iyrənc şişliklərdə, yəni istifadə olunan bir qadın kimi ondan istifadə eləyirdi. Yəni siz üzdə görürdüz də, onu bəzənib, düzənib çıxır danışırdı bənası. Amma əslində bu Yəni xalqını sevən insan deyil. O şırmaydı durub danışırdı türkçülük, nəb türkiyə gedirdi filan zət behməgan. İndi bunun bu bütün bu mallarını əlindən almaq üçün onu zəhərlədiləndə ki bu çox şey bilirdi. Həddindən artıq çox şey bilirdi. Həm Heydərin haqqında, həm Mehribanın, həm İlhamın. Yəni bildiyinə görə Məni, yəni baş belənsinə öldürdülər. Məni öldürdülər əməlli başca arxanı ola bilərsiniz. Yəni ki və kim Mehribanla, İlhamla bağlıdır, Heydərlə bağlıdır. Bunlar gedə-gedidi Ona görə də bunlar ətrafımda kimlər nə bilirsə hamısını öldürürlər. Odur ki, yəni ki, nə qədər də siz bunu təhririsə, siz üç qatları görürsüz də. Yəni üç qatı gördüyünüzə görə də deyirsiz ki, bu türkçü qadın olub. Belə xeyr. Bu gün kim Bakıda türkçülüyünə məcbur